Bitkilərin müalicəvi xüsusiyyətləri insanlara qədim zamanlarda məlumdur. Min bir dərd varsa, min bir də dərmanı var deyən ulularımız öz azarbezarlarını bitkilərdən hazırladıqları dərmanlarla müalicə ediblər. Həmin müalicə üsulları zamanın sınağından uğurla çıxıb və bugünkü elmi texniki tərəqqi əsrində də öz əhəmiyyətini itirməyib. Hətta bir vaxt xalq təbabətinə, Türkiyə çarəyə qısqanclıqla yanaşan elmi təbabət də bugün onun əhəmiyyətini etiraf edir. Qeyd etmək lazımdır ki, bitkilərdən hazırlanan dərmanlar heç vaxt fəsad törətmir. İndi isə mən sizə bitkilərin müalicəvi xüsusiyyətləri nəzərə alıb, onlardan müxtəlif xəstəliklər zaman istifadə edilməsi barədə məlumat verəcəm. Aloe vera. Faydalarına görə min illərdir istifadə edilən olduqca məşhur və şəfalı bir bitkidir. Hətta bu bitkini möcüzə də adlandıranlar var. Son illərdə kosmetologiya sahəsində daha çox istifadə edilən bitkilər sırasında öndə gedir. Araşdırmalar nəticəsində məlum olub ki, aloenin tərkibində 200-dən artıq bioloji aktiv maddələr var. Vitaminlər, mikroelementlər, amin turşular, fitonsidlər, fermentlər və s. İltihablara qarşı mübarizə aparır, bədəni qüvvətləndirir. Dərinin yenilənməsində böyük rolu olan aloe vera yanıqları və yanıq izlərini tez sağaldır. Həmçinin birinci və ikinci dərəcəli yanıqların daha tez sağalmasını təmin edir. Çox yaxşı təmizləyici olduğu üçün ölü hüceyrələri yox edir və dəridəki məsamələri təmizləyir. Dəridəki toksin və artıq çirkləri yox edərkən, tərkibində olan minerallar və amin turşuları ilə dərini qidalandırır və yeni hüceyrələrin yaranmasını təmin edir. Antivirus təsirə malik olduğu üçün uçuq yaralarını tezliklə sağaldır. Dəridə yaranan ekzema xəstəliyini aradan qaldırır. Sızanaq və qara nöqtələrlə mübarizədə güclü təsiri vardır. Aloe şirəsi həmçinin dəriyə cavanlaşdırıcı təsir edir. Dərinin karkası olan kollagen liflərinin bərpasına kömək edir. Bu səbəbdən aloe şirəsi bir çox anti-age yaş əleyhinə vasitələrin tərkibinə daxil edilir. Aloe şirəsinin güclü işlədici təsiri var. Qəbizlikdən əziyyət çəkən insanlar aloe şirəsinin müalicəvi vasitə kimi istifadə edə bilərlər. İt burnu. Bu bitkiyə dərgil də deyirlər. Respublikamızın ərazisində geniş yayılıb. Tibb elmləri doktoru, əməkdar elm xadimi Dursun Hüseynov bu bitki barədə yazır ki, onun tərkibi vitaminlərlə, şəkərlə, mikroelementlərlə olduqca zəngindir. Bitki aləmində yayılmış vitaminlərin hamısı, xüsusilə S vitamini, askorbin turşusu dərginin tərkibində lap çoxdur. Odur ki, onun təbii vitamin kompleksi adlandırırlar. Elə tərkibində olan qiymətli maddələrin zənginliyinə və bir sıra müalicəvi xüsusiyyətlərinə görə ondan xalq təbabətində geniş istifadə olunur. Belə ki, onun meyvələrinin çayından, şirəsindən, qaraciyər və böyrək xəstəliklərinin müalicəsində istifadə edilir. Bu bitkidən elmi təbabətdə də istifadə olunur. Elmi təbabətdə itburnu bitkisinin mayasından xolasas adlı preparat hazırlanır. Bu preparat ödqovucu xassəyə malikdir. Həmin preparat avtominöz xəstəliyi zamanında işlədilir. Qarğıdalı. Ölkəmizin ərazisində geniş yayılmış bu bitkinin özünə məxsus xüsusiyyətləri var. Olduqca faydalıdır. Böyrək və qaraciyər xəstəlikləri zamanı ondan istifadə edirlər. Belə ki, həmin xəstəliklərə mübtəla olduqda bitkinin saçaqlarını çay kimi dəmləyib gündə bir neçə dəfə içmək məsləhətdir. Saçaqlarının tərkibində efir yağı, saponinlər, K vitamini və s. maddələr var. Qarğıdalı saçağından hazırlanmış dərmanlar elmi təbabətdə də işlədilir. Belə ki, onun saçaqlarından duru ekstrat hazırlanır və ondan qan kəsici dərman kimi istifadə olunur. Zəfəran Qiymətli dərman bitkisidir. İnsanlara qədim zamanlarda məlumdur. Dünyanın çox az yerində bitir. Abşurunda bitən zəfəran düzgün qaydada yetişdirilsə, dünyada tayı bərabəri olmayan Avstriya zəfəranının şöhrətinə şərik çıxar. Vaxtilə xalq təbabətində qıc olmaya, göz ağrısına, göğüskürəyə tutulanları onunla sağaldıblar. Məşhur Yunan həkimi Hipokrat da müalicə məqsədilə ondan istifadə edib. Zəfəran soyuq dəyməyə qarşı əlac olaraq işlədilir. İnsanın eşitmə, görmə qabiliyyətini artırır, maddələr mübadiləsinin gedişini normal hala salır. Zəfəran mədə-bağırsaq xəstəliyini iltihabı aradan qaldırır, böyrəklərdə baş verən çürümənin qarşısını alır. Gözə kənar bir element düşsə, yaxud iltihab baş verəndə zəfəran suyu ilə yumaq yaxşı bir nəticə verir. Üzərlik
Hindistanda bu bitkiyə min bir dərdin dərmanı adı veriblər. Ölkəmizdə də onu yüksək qiymətləndirirlər. Bu barədə üzərliksən, havasan, min bir dərdə dəvasan və s. kimi mahnılar qoşublar. Dünya xalqları qədimdən üzərlikdən dərman kimi istifadə ediblər. Üzərliyin toxumlarının hazırlanan preparatlar zəif görmənin və südçəyi xəstəliyinin qarşısını alır. Təbiblər ondan hazırlanan dərmanlarla kəskin əsəb xəstəliklərini müalicə ediblər. Böyük təbib və alim İbn Sina üzərliyi sidik qovucu, soyuq dəyməni və yorğunluğu aradan qaldıran dərman bitkisi kimi təbliğ edirdi. Vaxtı ilə bəzi yerlərdə üzərliyin cövhərini balla qarışdırıb məlhəm hazırlayırlar. Bu məlhəm iflic olanların, oturaq sinirləri, həzm orqanları xəstələnənlərin dadına çatıbdır. Üzərliyin üstüsündən iflic, toxumundan hazırlanan dərmanlardan sinir, yarpaqlarından yaman şişləri, toxumlarından isə yel, astma, təng nəfəslik və digər xəstəliklərin müalicəsində istifadə edirlər. İndi isə sizlərə gözəl Qarabağımızın dağ laləsi haqqında məlumat vermək istəyirəm. Ölkəmizdə dağ laləsinin yabanı halda 7 növünə rast gəlinir. Əczaçılıq elmlər doktoru Profesor İsrail Dəmirovun qeyd etdiyinə görə, bunların içərisində dərman bitkisi kimi Qarabağ dağ laləsini istifadə edilir. Respublikamızın ərazisində yayılan dağ laləsi kimyəvi cəhətdən az öyrənilib. Son vaxtlar mütəxəssislər onu analizdən keçirmişlər və məlum olmuşdur ki, onun soğanaqlarında bir neçə alkaloid var. Bunlar ürək ağrılarına sakitləşdirici təsir göstərir. Onun soğanaqlarından preparatlar hazırlanır. Həmin preparatlar ürək əzəlisinə tənzim edici, mərkəzi əsəb sisteminə sakitləşdirici təsir göstərir. Ümid edirəm, gözəl Qarabağımızın dağ laləsini özüm öz gözlərimlə görərəm. Gülünbahar kalendula bitkisi. Gülünbahar bitkisi kraliça Margarita tərəfindən çox sevildiyi üçün onun şəxsi bağında yetişdirilib. İndi isə Lüksemburqda kraliçanın heykəli var. Heykəl əlində bir dəstə gülünbahar çiçəyi tutub. Bu çiçək kraliça Margaritanın sevimlisi olduqdan sonra məşhurlaşıb. Bu bitki ən çox Aralıq dənizi sahillərində, Asiyada və Qərbi Avropada yetişir. Bu çiçək Aralıq dənizi sahillərində, Cənubi Amerikada, Yaxın Şərqdə yabanı halda bitir. Gülünbahar bütün dünyada dərman bitkisi kimi tanınır. Bu bitki istisevər bir bitkidir. Açıq və gün düşən yerdə daha yaxşı əmələ gəlir. Yaxşı büyüməsi üçün onu gün düşən yerdə əkmək və vaxtaşırı sulamaq lazımdır. Onun təzə sıxılmış şirəsindən çillərin aradan qalxması üçün istifadə edilir. Gülünbahar bitkisinin faydaları. Gülünbahar bitkisinin yarpaqlarından, çiçəklərindən, bəzən də kökündən istifadə edilir. Onun tərkibində aktiv alkaloidlər, likopen, sitraksantin, kealoksantin, rubiksantin, fitonsidlər, flavaxrom, favonitlər, salonellər glikozidi var. Gülünbahar çiçəkləri stomatitlər, hepatitlər, angina, parodontaz, xolesistit və nevroz zamanı çox faydalıdır. O, spazmolitik və qıcolma əleyhinə təsirə malikdir. Xalq arasında gülünbaharı öd və sidik kisəsi daşlarını əritmək məqsədilə də istifadə edirlər. Onun təzik salıcı və özgürə əleyhinə də təsiri vardır. Mədə spazmaları, ürək nevrozları, yanıqlar, yaraların sağalması, irinli və gec sağalan yaraların müalicəsi üçün faydalı olduğu dəfələrlə öz təsdiqini tapıbdır. Ekzamalar, dermatitlər, dər yaraları, öd kisəsi xəstəliklərin müalicəsi zamanında geniş istifadə edilir.